Xocalıdan olan qazilər və Qarabağ qazilər İlhan Məzlumov, Azad olmasıdır, Cənab Prezidentlər, Mühürman xanım Əliyev və Leyla xanım xayiş ünvanı var ki, bu işə xayiş edir ki, yaxından nəzarət eləsinlər, baxsınlar İlhan Məzlumov, Azad olsun. İlhan Məzlumov şər atılar. İlhan Məzlumov Azərbaycanın dəyərli ilgili oldu və İlhan Məzlumov həqiqətən vətəninə, dövlətinə, həmçə dövlətçiliyinə xidmət edən insandır. Bugün üçün hansısa qüvvələr tərəfindən şər atılaraq həbs olunub. Xahiş edirik ki, bu işə yenidən baxılsın, bu işi yenidən üzərsin. Biz bilirik ki, bizim bütün idmançılarımızın da, insanlarımızın da, qazilərimizin də, vətəndaşlarımızın hər birinin arxasında bizim Ali Baş Komandanımız durubdur. Həqiqətən də biz bilirik ki, bizim xilaskarımız Aliyevlərdir. Biz buradan Cənab İlham Əliyevə müraciət edirik ki, bir media olaraq, bir Azərbaycan qadını, Azərbaycan insanı olaraq, vətəndaşı olaraq bizim dəyərli idmançımızı Azərbaycana buraxmamıza bizə dəstək versinlər. 5 ay idmanın asılmənimizdir. Mən atamdan sonra bütün dəstəyi, bütün qayğını müəllimimə gördüm, Mehran müəllimimə gördüm və mən Cənab Prezidentimizdən xahiş etdim ki, şəhid uşaqları adından və Xocalı İdman Qolbadından xahiş etdim ki, Mehran müəllimə olsun.